Salam uşaqlar. Bugünkü dərsimiz kimyəvi reaksiyanın sürətinə təsir edən amillərdir. Ümumiyyətən reaksiyalar biz keçdik ki, hər bir reaksiyanın özünə məxsus sürəti var. Əslində kimyəvi reaksiyanın sürəti nə qədər sürətli olsa, reaksiya bir o qədər tez gedər, yəni daha yaxşı, daha çox məhsul alınar, amma bütün bu reaksiyaların hamısına aid deyil, çünki elə reaksiyalar var ki, biz deyirik ki, o reaksiyalar yavaş sürətlə getsin. Məsələn, çün paslanma, çürümə bu reaksiyalara aiddir. Ümumiyyətlə kimyəvi reaksiyanın sürətinə təsir edən amillər hansılardır? Yəni ya artıran, ya azaldan. Məsələn, maddələrin təbiətinin təsiri. Biz ümumiyyətlə dərsdə də danışmışıq ki, yəni metal nə qədər aktiv metalların reaksiyası var. Məsələn, turşularla tutaq ki, natrium üzərinə gəl HCl bir də var, dəmir üzərinə gəl HCl bir də var, mis üzərinə gəl HCl torsu da, yəni xlorid torsu. Hansının reaksiya daha sürətli gedir? Metal nə qədər aktivdirsə, yəni natrium daha sürətli Hxlorla gedər. Deməli, maddənin təbiətin təsiri kimyəvi reaksiyanın sürətinə təsiri var. Sonra qatlığın təsiri. Biz qatlığın nə olduğunu danışmışdıq. C bərabərdir nü bölünsün V düsturu ilə tapılırdı qatlıq. Deməli, başlanğıc maddələrin qatlığı nə qədər çox olursa, reaksiyanın sürəti də bir o qədər çox olur. Yəni başlanğıcda nə qədər maddə qatı olursa, onların bir-birinə toxquşması ə çox ə, olduğundan deməli reaksiyanın sürəti də çox olur. Burada da qrafiklər var. Qatlığın sürətin qatlıqdan asılılığı görüyük ki, nətar asılıdır, düz asılıdır. Bu qrafiklərə kinetik əyirlər deyilir. Ə, sonra biz burada <coughs> nə görürük? Deməli ə, bir dənə reaksiyadır. Yəni hər hansısa bir maddəni biz A-nı işarə eləmişik. A üzərinə gəlinsin B alınır AB maddəsi. Sonra burada yazmışıq V = k * C_A * C_B. V dedi kimyəvi reaksiyanın sürətidir. K sürət sabitidir. C_A C qatlığı göstərirdi. Yəni A maddəsinin qatlığı vurulsun B maddəsinin qatlığı. Bu nə deməkdir? Tutaq ki A-nın qatlığı 2-dir, B-nin qatlığı 3-dür. Reaksiyanın sürətini tap deyirəmsə k-nı da dəbil 1 vermişəm, 2 vermişəm. Hamsını vurursunuz bir-birinə. Amma ki, əmsal olanda işlər dəyişir. <coughs> Daha diqqətli olmaq lazımdır. Deməli, əgər əmsal varsa, tutaq ki, yazmışam V = K vursun CA üzərinə m, üzərinə n. Yəni bu m nə, nədir? A-nın əmsalı mdir, B-nin əmsalı mdir, B-nin əmsalı n-dir. Yəni əmsalı qüvvətə yüksəltmək lazımdır. Bu nə deməkdir? deməli a-nın qatlığı tutaq ki 2-dir. Burca c-a-nın yerinə 2 yazmışam. Qarşısında da 3 var. Deməli e m-i bura nə yazacağam? 3. Yəni artıq 2 yox, 2-nin üstü 3 yazacağam. Yəni 2 dəfə 2-nin 4, 8. 8 vurulsun, nə bilim b-nin ki tutaq ki b-nin qatlığı 2-dir, əmsalı da 2-dir, 2-nin üstü 2 4. Yəni 8-i 4-ə vurasam, yəni bu düsturu da belə başa düşürsünüz. Sonra <coughs> sonra bətənə görə. Deməli k-nın nə olduğunu mən sizə dedim. K sürət sabitidir. K nədən asılıdır? Maddənin təbiətindən, katalizatordan, bir də temperatordan asılıdır. Yəni sürət başqa şeydə, sürət sabitə başqa şeydə. Sürət sabiti nədən asılıdır deyəndə bunlar deyirsiz. Maddənin təbiətindən, katalizator və temperatordan. Sonra kinetik tənlik nədir dedim. Biz əslində bu hissəni məsədə keçən dərsdə də izah etmişdim. İndi yenə izah edirəm ki, Əm, yəni kimyəvi reaksiyanın sürəti onun hansı maddəyə görə tapılmasından asılıdır. Məsələn, tutaq ki, hidrogenə görə sürəti tapışıq ki, nə bilim, nəisə bir sürət tapışıqdır, rəqəm tapışıq. Mən baxıram ki, azotun sürəti hidrogenin sürətinin 3 dəfə zəifdir. Yəni hidrogen qarşısında 3 var, azotdan 3 dəfə sürətli sərf olunur. Amonyakın da qarşısında 2 var. Yəni 2 dəfə sürətli Ə, azotdan 2 dəfə sürətli alınır, hidrogendən isə 1.5 dəfə sürətli alınır. Yəni ki, ə, məsəl üçün bunu burada da belə nəticə işarə edə bilərik. Tutaq ki, hidrogenin qatlığı nədirsə, biz amoniaka görə hidrogen sürətinə dəsə, amoniaka görə o sürəti tapmaq üçün həmin rəqəmi 1.5-ə vururuq. Azota görə tapmaq üçün həmin rəqəmi 3-ə vururuq. Yəni ki, bunu sizə nə tərdim? Tutaq ki, azotun sürətini 2 tapmışam. Deyirəm ki, hidrogenə görə sürəti tap. Onda 2-ni 3-ə vurasan. Deyirəm ki, amoniyaha görə sürəti tap. Azota görə minus 2 tapırsan, amma amoniyahın qarşısında 2 var deyə ondan 2 dəfə sürətli alınır deyə deməli 2-ni 2-yə vurmalısan, 4. Yəni bu bu deməkdir. Sonra burada Əgər əmsallar eynidirsə, məsəl üçün o qədər elə reaksiyalar var ki, əmsalı yoxdur. Deməli, onu da azota görə sürət tutaq ki, tutaq ki, N2 üzərinə gəl O2 alınır NO. Burada yəni heç birində əmsal yoxdursa, burada O2 olsa, əmsal olmasa, yəni azota görə 2dirsə, oksigena görə 2dir, azota görə 3dirsə, oksigena görə 3dür. Sonra reaksiya daxil olan qazların təzyiqinin təsiri. Uşaqlar, təzyiq nə qədər çox olsa, təzyiqlə nə... Nə qədər çox olsa, həcm bir o qədər kiçik olur ə, və maddələrin bir-birinə toxunması daha ə, çox ə, olduğundan kimyəvi reaksiyanın sürəti çox olur. Mən sizə indi onu burada şəkil çəkib göstərməyə çalışım. Deməli, bir dənə nətcəyə bura bir dənə kolba çəkək. Deməli, burada ə, porşeni belə bura qədər yendirək. Bir dənə də belə bir dənə nəsə bir şey çəkək. Burda isə porşen burda olsun. E, hansında daha çox e, təzyiq var? Təbii ki, burda. Yəni burda maddələr bir-birinə daha çox toqquşur. Nəinki burda başa düşdük. Deməli, e, təzyiq nə qədər çox olsa, maddələrin bir-birinə toqunması çox olduğundan kimyəvi reaksiyanın sürəti çox olur. E, bəs həcm necə təsir eləyir? Hansında həcm çoxdur? Burda yoxsa burda? Təbii ki, burda. Yəni ki, məsələn, 1 kiloluq bankanın həcmi çox düşük olub. Bankanın həcmi deməli 3 kiloluğun həcmi çoxdur. İndi həcm çox olduqca kimyəvi reaksiyanın sürəti nə təsir olur? Bunların bir-birinə toxunması az olduğundan, yəni kimyəvi reaksiyanın sürəti az olur. Deməli, kimyəvi reaksiyanın sürəti kimyəvi reaksiyanın sürəti həcmlə, qabın həcmi ilə tərs mütənasib asılıdır. Amma ə, təzlik qabın həcminin tərsinə mütənasibdir. Daha yaxşı şəkildə gördük ki, təzlik çox olanda qabın həcmi az idi, qabın həcmi çox olanda təzlik çox idi. Sonra kimyəvi reaksiyanın sürəti qabın həcmi ilə də indici etdim ki, tərsinə mütənasibdir. Qabın həcmi çox olanda toqquşmaz olduğundan, e, yəni toquşma çox olmalıdır ki, reaksiyanin sürətli olsun, də. Biz burada bəyəkləri C yazmışdıq. Biz burada P də yaza bilərik. Məsələn, V bu reaksiyanin sürətini hesabla deyirəmsə, K-nı tutaq, nə bilim, 1 verib, 2 verib, sizə düsturda verib də. Yəni çalışmada P-ni tutaq ki, nə bilim, PNO-nun ən onun təziqin 2 verib. Siz onu 2 gətirib yazırsınız. Bura yox, burdakı 2-ni nəzərə alırsınız. Yəni 2-nin üstü 2 yazırsınız, 4. Sonra PO2 verib. Niyə bəs başında, yəni güvətində içə yazmırıq? Çünki burada əmsalı yoxdur. Yəni oksigen 3-sə 3 üç yazırsan, 5-də 5 beş yazırsan. Amma burada 2 olsaydı, 3 olsaydı, 2 məsələn 3-dürsə, burada da 2 varsa, 3-ün üstü 2 yazardı. Yəni qüvvətə yüksəldərdim. Burada heç nə yoxdur deyə qüvvətə deyilmir qabın həcminin təsirini danışdım. Sonra temperaturun təsiri Van't Hoff adında alim olubdu. Van't Hoff qaydası deyirlər buna. Van't Hoff qaydası bunla ibarətdir ki, deyir ki, kimyəvi reaksiyanın sürətini e, temperaturu 10 dərəcə artırdıqca kimyəvi reaksiyanın sürəti 2-4 dəfə sürətlənir. Deməli, temperaturu 10 dəfə artırdıqca kimyəvi reaksiyanın sürəti 2-4 dəfə artır. Məsələn, burada da şəkildə gördük ki, T2 T1-dən böyükdür. Yəni çünki burada görürsüz daha sürətli gedir, daha çox alov çıxır. Burada düstur görürük. Bu düsturu qəşəng gəzibəliyəsiniz. VT2 bərabərdir VT1 vurulsun gamma üstü T2-sı T1 bölünsün on. Bu nə deməkdir? VT2 birinci reaksiyanın tutaq ki 20 dərəcədəki sürəti budur. 20 dərəcə artmışam 40 dərəcə. 40 dərəcədəki sürət budur. Yəni tapacağınız sürət reakt temperaturu artırılmasından sonra tapacağınız sürət budur V T2. Yəni ikinci temperaturdakı sürət bərabərdir birinci temperaturdakı sürət vurulsun. Temperatur əmsalıdır bu gamma. Testdə verilir, yəni çalışmada verilir. Verilməyəndə də tapmağın yolu var. Ə, T2 - T1 bölünsün 10. T2 ikinci temperaturdur, T1 ə, birinci temperaturdur. Tutaq ki, deyir kimyəvi reaksiyanın sürəti 20 dərəcədə 20 dərəcədə e, nə bilim e, 30 saniyə 30dur kimyəvi reaksiyanın sürəti 50 dərəcədə tap. Deməli ikinci hansını dedim 50 dərəcə. 50-dən çıxırsınız 30-u böləsiz ona 20-a böləndə 2. Bu qammada 2-nin 4 arasında qiymət alır. Ya 2 olur, ya 3 olur, ya 4. Başqa şey ola bilməz heç vaxt. İndi 2 üstü 2 elicə 4. Birinci sürət nə idisə, burasız ona ikincisini tapırsınız. Və ya hətta bunu buna böləndə bunu alırsınız. Baxın T2-ni T1-ə böləndə bunu alırsınız. Bəs bu nədir? tau nədir? Tau1 bölünsün tau2. Bu tau1 bölünsün tau2 reaksiyanın bitmə müddətidir. Kimyəvi reaksiyanın sürəti nə qədər çox olsa, reaksiyanın bitmə müddəti bir o qədər ə, az olur. Yəni tərsinin tənasibasıdır kimyəvi reaksiyanın bitmə müddəti. Yəni kimyəvi reaksiya nə qədər yavaş getsə, reaksiya da bir o qədər ə, uzun müddətə bitər. Yəni bu bitmə vaxtını göstərir, qarışdırmayın. Bu reaksiyanın sürətidir, bu temperaturdur, bu isə bitmə vaxtıdır. Məsələn, deyir ki, 20 dərəcədə, 20 dərəcədə 5 saniyə bitirsə, 60 dərəcədə neçə saniyə bitər? 5-dən aşağı, yəni 3 saniyə. Çünki temperatur artdıqca bitmə müddəti azalır. Xə də dedik kimyəvi reaksiyanın sürəti temperaturla düzmüntənasibdir. Temperatur artdıqca reaksiyanın sürəti artır və bitmə müddəti də azalır. Sonra temperatur dəyəri artdıqca maddədə daxili enerji ehtiyatının artması hesabına aktivləşmiş molekulların sayı və hərəkət sürəti artır. Temperatur verdikcə maddə o temperaturu udur və aktivləşir. Aktivləşmə enerjisində 1 mol aktivləşdirmək üçün, maddənin 1 molunu aktivləşdirmək üçün sərf edilən enerjidir. Yəni aktivləşmə enerjisi ə, nə qədər azdsa, kimyəvi reaksiya o qədər sürətli olur. Bu nə deməkdir? Aktivləşmə enerjisi az, yəni aktiv eləmək üçün də maddəni aktiv eləmək üçün nə qədər az enerji versən, o bir o qədər az enerji verdikcə az enerjiyə ehtiyacı olanda az enerjini verəndə o başlayır aktivləşməyə və reaksiya sürətli olur. Yox ona çox enerji lazımdır. Sən ona nə qədər enerji verməysən ki, həmin o plazma olan enerji enerji gəlsin, çatсын ki, sonra reaksiya baş versin, hələ reaksiyan sürətə-amələ gəlsin. Deməli, aktivləşmə enerjisi nə qədər azdırsa, kimyəvi reaksiyanın sürəti bir o qədər çox olur. Sonra bək maddənin səthinin sahəsinin təsiri, bunun haqqında danışmışıq. Məsələn, mən dərman sistemini misal gətirmişdim. Burada məsələn alüminiumla sink verib biri var. Məsələn, şəkildə sizə göstərim. Bax, məsələn biri var belə alüminium metal parçası, bir də var belə Yəni bunumunu nəzərə almayın. Belə yəni ki, parçalanmış. Hansını da bunun bu qədər səthinin sahəsi var, amma bunu parçalayanda, bunu parçalayanda görün səthinin sahələri nə qədər çox olur. Yəni H2-nin biri var, bir dənə bura, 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 bura toxuna, biri var bura da toxuna, bura da, bura da, bura da. Bura da. Yəni səthinin sahəsi çox olduqca reaksiya sürəti artır. Ona görə də düz mütənasib aslı çəkə bilərik. Sonra katalizator nədir? Katalizator kimyəvi reaksiyanın sürətini dəyişdirən, yəni ya artırır, ya azalır, amma prosesin sonunda ona heç nə olmur. Olduğu kimi girir, olduğu kimi də çıxır reaksiyaya. Belə maddələrə katalizator deyilir. Katalizatorun iştiraklı olduğu reaksiyalara katalitik reaksiyalar deyilir. Baş verən proses ümumilikdə katalizdir. Katalitik reaksiyalar homogen və heterogen olur. Əgər reaksiyaya girən maddələr naqriqatalı ilə Ə, katalizatorun aqriqatalı eynidirsə bu olur homogen, fərqlidirsə olur heterogen. Məsələn, katalizator oxun üzərində yazılır. SO2-nin aqriqatalı qazdır, oksigen də aqriqatalı qazdır, NO da qazdır, deməli homogendir. H2O2 məhlul halındadır, mayedir. Kalim 2 krom 2 O7 kalim dikromat da məhluldursa, deməli homogendir. Amma heterogenə baxanda H2O2 məhluldur, mangan 4 oksid bərk. Məhlulla bərk eyni şeydir. Bu qazdır, bu qazdır, bu bəkdir. Qaz, qaz, bək. Eyni şey də yox. Deməli bu nədir? Heterogen katalizdir. Burada sizin qrafikləriniz var. Məsəl üçün yazıb A ilə K reaksiya budur. A + B alınıb AB. Deməli A ilə K, AK alınıb, AK ilə B reaksiya gedib ABK alınıbdır. Uşaqlar, K başlanğıcda var, burada da var, amma ümumi reaksiyada yoxdur. Başlanğıcda olub, sonda da olduğu kimi çıxan maddəyə biz bayaq demişdik, nə demişdik? Katalizator demişdik. Deməli K katalizatordur. Sonra baxıram ki, burada AK var, burada yox, yoxdur, amma burada var. Başla sonda əmələ gəlir. Baxın, katalizator başlanğıcda olur, amma AK sonda əmələ gəlir. Bu aralıq məhsuldur. Baxın, burada əmələ gəldi, sonra burada getdi, yəni ki, sonra yox oldu. Ümumiyyətlə reaksiyanı baxaq. Məsələn, bir reaksiyası SO2 ilə O2-dən NO katalizatorudur, alınır SO3. Deməli, birinci nə baş verir? O2 ilə bax bu O2 ilə katalizator NO reaksiyaya gedir, NO2 alınır. Sonra alınan NO2 SO2 ilə reaksiyaya gedir. Alınır SO3. NO başlanğıcda da var, sonda da var. Deməli, o nədir? Dəyişməz qalan katalizator. Bəs burada aralıq məhsulu kim tapar? Deməli, biz baxırıq ki, SO2 ilə O2 SO3. Burada ayrı nəsə var, aralıq məhsul NO2 var. Deməli NO2 nə imiş? Aralıq məhsulumuz. Çünki sonda əmələ gəlir, sonra burada da var, amma daha axırda yoxdur reaksiyamızda. So katalizator belə olur. Məsələn, platin, nik, yelvanadün beş oksid, alüminium oksid, sink oksid. Bunlar əsbəriyərsiz. Maye olanlar sulfat turşusu, etil spirt evdə istifadə edirsiniz, 95%li borat turşusu, metil spirti, hidrogen peroksid. Bunlar nədir? Maye katalizator. Qaz anda olanlar da bir dənə də yazacaqlar. NO. Deməli, katalizator ə, kimyəvi reaksiyanın sürət sabitinə də təsir eləyir. Baqd dediyi K. K, K. nədən aslı idi? Katalizatordan ə maddənin təbiətindən və də temperaturdan. Deməli, elə reaksiyalar var ki, heç biz orada katalizator götürmürük, maddələr özü elə reaksiya gedir, katalizator əmələ gəlir. Yəni bu maddələrdən hansısı biri olursa, öz məhsul kimi də, yəni öz-özünə biz götürmürük, özü reaksiya nəticəsində meydana gəlir. Belə reaksiyalar autokatalitik, yəni avtomatik öz-özünə meydana gəlir. Elə yazınızı saxlayın. Autokatalitik reaksiyalar adlanır. Elə reaksiyalar var ki, məsəl üçün Elə katalizator var ki, o kimyəvi reaksiyanın sürətini azaldır. Yəni bayaqdan artırırdı, indi azaldır. Bu olur inhibitorlar. Sonra katalizatorun aktivliyini artıran maddələr promotordur. Yəni azaldan isə katalitik zəhərdir. Reaksiya nəticəsində elə maddəmələ gələ bilər ki, o katalizatorun sürətini azaldır. Onda bu nədir? Katalizatorun sürətini azaldırsa, bu katalitik zəhərdir. Zəhərləyə bilə onu azaldır, amma artırana isə promotordur. Sonra inhibitor dedik nə idi? Reaksiyanı zəəflədən. Məsəl üçün metal biz istəyirik metal çürüsün. Məsələn maşın tez çürüsün. Kim istəyir maşının tez çürüsün? Heç kim. Deməli biz onda nədən istifadə edirik? Kraskadan. Kraska nədir? Inhibitordur. Yəni zəəflədir qida məhsulları kimi istəyir tez xarab olsun heç kim. Ondansa çürüməyin qarşısını almaq üçün biz inhibitorlardan istifadə edirik. Sonra dərsin çalışmalarından biraz baxaq. Der uyğunluğunu müəyyən edim. V bərabərdir k vurul C x2 kvadratı vur y2. Görün burada hansı reaksiyada x-in qarşısında 2 var, y-də heç nə yoxdur? D a variantında. Sonra x-in qarşısında 2 var, y-də heçnin yoxdur, var, ayrı yoxdur. Sonra v = k vurusun cx 2 vurusun cy 2-nin kvadratı. X-in qarşısında deməli heçnin olmaz, inkəlləsində heçnə yazılmır. Y-nin qarşısında 2 olsun. Baxın görünür, var bu belə reaksiya. D b variantı. Bunu belə tapasınız, səliqəli şəkildə dəftərinizə yazasınız. Mən dərsdə sizdən soruşacağam. Sonra cədvələ əsasən deyir, bu reaksiyanın sürət sabitini hesablayın. Yəni bizdə c x-in də qatlığı var, y-in də qatlığı var, amma y-in başında 21 yazırsınız, üstünə 2 yazmalısınız, çünki qarşısında 2 var. Sonra reaksiyanın sürəti də var. Yəni yazırsınız 0. k-nı soruşur. 0.9 bərabərdir. Bax ki, düsturdan k-nı tapasınız. V bərabər idi c e, maddələrin əmsalları nəzərə almaqla vurulsun k-ya. Yəni 0.9 bərabərdir 1-in üstü 2-i vurulsun 0.3 e, vurulsun k-a. Oradan k-nı tapasınız sonra uyğunluğunu müəyyən edim. Bu reaksiyanın deyir sürət dəyişməsini deyir 1, 2, 3-cü hallarında məsəl üçün deyir SO2-nin qatlığını 2 dəfə artırdıqda SO2-nin qatlığının 2 dəfə C2 olanda amma başında da yazarsız, var, 2 yazırsınız çünki qarşısında 2 var. 2-nin üstü 2-nin 4. Başlanğıc maddənin qatlığı artanda reaksiyanın sürəti artır. 2-nin üzəridə 2 4. Deməli 4 dəfə artır. Sonra SO2-nin qatlığını 2 dəfə azaldıb SO2-nin qatlığını dəfə azaldıb, 2 dəfə azaldanda 2-nin üstü 2 4 dəfə azalır. Sonra oksigen qatlığını 2 dəfə artırdıqda, elə 2 dəfə artacağıq, çünki qarşısında heç nə yoxdur. 4 dəfə azalanı 2 dəfə artana böləndə nəynicək də? 2 dəfə azalan. 4-ü 2-yə böləndə 2. Artanın qiyməti, azalanın qiyməti daha çox idi deyə 4 dəfə azalan, deməli azalan qalacaq. Sonra bunu yenə baxmağa çalışarsınız.